Mənim vətənim Azərbaycandır. Vətənimin tarixi çox qədimdir. Azərbaycanımızın gəzməli, görməli dilbər köşələri çoxdur. Qarabağımız isə bizim həm yaralı, həm də sevinçli, qürurlu yerimizdir. Biz sizə bu video çəkdə Qarabağımızın tarixi haqqında qısa məlumatlar verəcəyik. Dağlıq Qarabağ Azərbaycanın mərkəzi hissəsində yerləşir. Sovet hakimiyyəti dövründə burada ərazisi 4.4000 kvadrat kilometr Yaxud Azərbaycan Respublikası ümummərazisinin 5,1%-ni təşkil edən Dağlıq Qarabağ müxtar vilayəti yaradılmışdır. 1970-ci ildə aparılmış siyahiyə almaya əsasən Dağlıq Qarabağ müxtar vilayətinin 150.313 nəfər əhalisi olmuşdur. Vilayətin tərkibinə Əskərən rayonu, Kəsmiş Ağdərə rayonu, Xocəvənd rayonu, Şəhər rayonu və vilayət tabeli Xankəndi şəhəri daxil idi. Tarixən Qafqaz Albaniyasının Arjanın Qarabağ xanlığının axiecə, yəni Azərbaycan Xalq Respublikasının Azərbaycan Sovet Sosialist Respublikasının tərkib hissəsi olmuşdur. Dağlıq Qarabağın əhalisini 19-cu əsrin əvvəllərinə qədər azərbaycanlılar təşkil etmişdi. 1820-ci ildən başlayaraq ermənlər Azərbaycana, xüsusilə bu bölgəyə kütləvi şəkildə köçürülmüşdür. Erməni dilli mənbələrdə bölgənin adı Arsax kimi işlənir. Amma maraq qolan odur ki, Bu sözün də kökü Azərbaycanadır. Məs Türklərə gedib çıxır. Sözün ilkin forması Ərsak olmuşdu ki, bu hədə o ərazidə yaşayan Saq tayfalarının iqidlərinə verilmiş addır. Ermənilər sadəcə sözü özlərinə uyğunlaşdırıb saxtalaşdırmışlar. Qara Qabğımızın mədəniyyəti çox zəngindir. Qara Qabatlar, xarub bülbül, məşərliklər, çaylar dünyaca məşhurdur. Elə məs buna görə Ermənilər Azərbaycana bir çox təcavüzlər ediblər. Olar Mart soyqırımı, Xocalı fəciliyyəsi, 20 Yanvar fəciliyyəsi və digər vəhşiliklər fəciliyyələr yaşatmışlar. Minlərlə insanları qətlä yetirmişlər, yüzlərcə, minlərlə körpəni anasız atasız qoymuşlar. Üçüncü gəlinlərimizi göz yaşılı qoymuşlar. Onlara müxtəlif işgəncələr vermişlər. Bu böyük bir vəhşilik və eyni zamanda böyük bir vandalizmdir. Amma 2020-ci ildə Müxtəram ali başkomandanın əmri ilə 27 sentyabrda ikinci Qarabağ müharibəsi başladı. Bu savaşda da Azərbaycanın märk, yenilməz oğulları vətən azad etmək üçün canından, qanından keçdilər. Ali başkomandanımızın şücaəti, xalqımızın birliyi və oğullarımızın märkli nəticəsində Qarabağımız yenidən bizə qayıtdı. Allah şəhidlərimizə rəhmətləsin. Şəhid ənamlarımızın qarşısında baş əyir, əllərindən öpürəm. Qaraqohumuzun mədəniyyəti, tarixi, zəngin qar təbiəti haqqında danışmaq üçün bizə dəqiqələr, saatlar, günlər yetməz.